Salam hörmətli tələbələr və riyaziyyat həvəskarları. Bu günlərdə funksiyalar bölməsindən ayrılan bir sualın qarşınızdayım. Bizə deyir ki, y bərabər kök altı 3x plus 2 funksiyasının tərsini tapın. Bu funksiyanın tərsini tapmaq üçün uşaqlar nə etmək lazımdır? Birinci, hər tərəfi kvadrata qaldıraq. Onda alırıq y kvadrat bərabər 3x plus 2-yə. Onda y kvadratı keçirək sağa, 3x keçirək sola. Yerlərini dəyişək. Alırıq 3x bərabər y kvadrat çıx 2. Ondan sonra alırıq nə? Alırıq ki, x bərabər y kvadrat çıx 2 bölü 3. Bunu aldıq, bəli. İndi bundan sonra nə edirik? X və y-in yerini dəyişirik. X və y-in yerini dəyişəndə olur nə? Olur y bərabər x kvadrat çıx 2 bölü 3. Vəssalam. Aldığımız bu funksiya tərs funksiyadır. Nəyin? Bu funksiyanın tərsidir. Ola bilər, bəzi müəllimlər deyirlər ki, sən birinci ilə x-in y-in yerini dəyiş, sonra bu əməliyyatı yerinə yetir. Fərqi yoxdur uşaqlar. Sizdən birinci y-in x-in yerini dəyiş, əməliyyatı icra elə. Ya əməliyyatı icra elə, axırda yerini dəyiş. Yenə də nəticə nə verəcək? Nəticə sənə eyni verəcək. Video xoşunuza gəldiysə uşaqlar videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Hələlik.